Artıq 2009-cu ildən başlayaraq bizim də siz müşahidə etsəniz görəcəksiniz ki, Cinayət Məcəlləsində də kiber cinayətkarlıq fəsli var və orada kompüter məlumatlarını əldə etmə, kompüter sisteminə daxil olma, kompüter məlumatlarını saxtalaşdırma və s. kimi cinayətlər daxil edildi. Rəqəmsal dünya inkişaf elədikcə onun fəsadları da artır və hər birimiz bəlkə də dünyada hər ikinci və üçüncü insan, yəni aktiv internet istifadəçisi kiber zorakılığa məruz qalıb və bu gün biz kiber zorakılıq nədir? Bu haqqda danışacağıq və hüquqi müstəvidə bu məsələ, hüquqi çərçivədə bu məsələ necə tənzimlənir? Qonağımız Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Zibeydə Sadıqovadır. Zibeydə xanım, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvət etdiyinizə görə. Zibeydə xanım, kiber zorakılıq nədir? Kiber zorakılıq onlayn sferada insanların üzləşdiyi şiddət formasıdır. Hansı formalarda təzahür edə bilər? Yəni tam ki, sosial şəbəkələrdə mənə tanımadığım bir insan mesaj yazırsa, mən necə ayıra bilərəm ki, bu kiber zorakılıqdır yoxsa deyil? Əslində baxın, bu kiber zorakılıq mövzusu çox yeni mövzudur. İlk dəfə ümumiyyətlə kompüter cinayətləri 1960-cı illərdən bu termindən istifadə edilməyə başladı və ilk dəfə ABŞ-da artıq biz görürük ki, kompüter cinayətləri deyilən anlayışlar meydana çıxdı. Sonra 70-ci illərdə, sonra 91-ci illərdə və son 2001-ci ildə artıq kiber cinayətkarlıq haqqında konvensiya, kiber cinayətkarlıq konvensiyası ortaya çıxdı və bundan sonra artıq ciddi şəkildə araşdırmalar başlandı ki, onlayn sferada insanlar hansı cinayətlərlə üzləşirlər və sizin dediyiniz artıq kiber zorakılıq, xüsusilə də belə deyim də ən çox da qadınların üzləşdiyi zorakılıq növləri elə 2018-ci ildə BMT-nin yaydığı hesabatda bənd-bənd göstərilib. Bu müxtəlifdir. Məsələn, onlayn sferada təqib və ya da intim fotoların, intim şəkillərin yayılması, yazışmaların yayılması xeyli növünü sadalayıblar, amma bu hələ tam belə deyim də siyahı deyil. Çünki texnika, texnologiya inkişaf etdikcə hər an yeni formaları, şiddətin, zorakılığın yeni formaları meydana gəlir. İlk dəfə elə bu BMT-nin yaydığı hesabatda ilk dəfə biz orada məsəl üçün qisas motivli porno məlumatların yayılması və yaxud da insanların anket məlumatlarının yayılması, məsələn ünvanının yayılması, ad familiya tam formada yayılması və yaxud da yazışmalarının yayılması və yaxud da təhqir, böhtan edilməsi və yaxud da hədələnməsi. Hələlik bu siyahılar dəqiq var, amma hər anda artır. Bəs Azərbaycan qanunvericiliyində kiber zorakılıq anlayışı varmı və buna görə sanksiyalar nəzərdə tutulubmu? Və ümumiyyətlə kiber zorakılığa məruz qalsaq hara müraciət edə bilərik? Bu çox yaxşı sualdır. Əslində mən bayaq xatırlatma etdim, 2001-ci ildə Budapeştdə kiber cinayətkarlıqla bağlı konvensiya imzalandı və 2009-cu ildə biz həmin konvensiyanı ratifikasiya elədik. Və artıq 2009-cu ildən başlayaraq bizim də siz müşahidə etsəniz görəcəksiniz ki, Cinayət Məcəlləsində də kiber cinayətkarlıq fəsli var və orada kompüter məlumatlarını əldə etmə, kompüter sisteminə daxil olma, kompüter məlumatlarını saxtalaşdırma və s. kimi yeni cinayətlər daxil edildi. Onsuz da elə həmin konvensiyanın ratifikasiya edilməsinin mənası da o idi ki, artıq bax siz girişdə də dediniz ki, bu texnika inkişaf etdikcə ki, biz hər dəfə yeni pozuntularla rast gəlirik. Bax bunu tənzimləmək üçün bax bu konvensiya qəbul edildi və onu ratifikasiya edən hər bir dövlətin üzərinə məhz kiber cinayətkarlığı cinayətkarlıq kimi belə deyim də öz qanunvericiliyinə salmaq öhdəliyi var idi ki, bizdə də bu mövcuddur. Yəni kompüter cinayətləri, kiber cinayətkarlıq bizim Cinayət Məcəlləsinə qanunvericilikdə rast gəlinir artıq.
və sadəcə bəzi məqamlar var ki, məsəl üçün uşaq pornoqrafiyasını yaymaq və ya da porno materialları yaymaq, müəlliflik hüquqları barəsində məlumatları yaymaq, ələ keçirtmək və yaxud da digər şəxsi məlumatları yaymaq, bunlar da bizim qanunvericilikdə tənzimlənir. Hansı ki, konvensiyada buna öhdəlik qoymuşdur və ratifikasiya edən dövlətlər öz qanunvericiliyində dəyişikliklər ediblər. Bizim vətəndaşlar kiber cinayətkarlıqla əgər üzləşirlərsə və yaxud da kiber zorakılıq deyə üzləşirlərsə, nə etməlidirlər və yaxud da necə müəyyən edəcəklər bunu? Kiber zorakılıqdan ən çox əziyyət çəkən və statistikalarda bunu deyirsiniz, 2015-ci ildən bu tərəf olan statistika ilə bir maraqlansanız görəcəksiniz ki, ən çox əziyyət çəkən qadınlardır və qızlardır. Təsəvvür edin ki, 2015-dən başlayaraq hətta statistikalar çıxardılırdı ki, ən çox, yəni 28% qadınlar ən çox baxın bu belə deyim də porno materiallarının yayılmasından əziyyət çəkirlər. Onların şəxsi videoları, bilmirəm, fotoları yayılır və ən çox bundan əziyyət çəkirlər. Hətta ABŞ üçün statistika çıxarılmışdı ki, 2017-ci ildə orada təsəvvür edin ki, 90% qadınlar həmin bu kiber zorakılığın qurbanı olmuşdular. Yəni bu qədər yayılmış bir cinayətkarlıq formasıdır. Bizdə də praktikada siz görəcəksiniz ki, bu hallar yayılıb, var. Yəni şikayətlər də mənə müraciət edənlər də var. Ümumiyyətlə mediada da siz görəcəksiniz ki, kiber zorakılığın qurbanı olan insanlar var. Bilmirəm, həyat yoldaşı tərəfindən olsun və yaxud da partnyor tərəfindən olsun və yaxud da heç tanımadığı insanlar tərəfindən olsun ki, onlar kiber zorakılığına məruz qalırlar. Onların şəxsi videoları yayılır, fotoları yayılır, təhqirə məruz qalırlar, təqib olunurlar onlayn sferada, məsəl üçün təqib olunurlar deyəndə, məsəl üçün e-mailləri ələ keçirilir, bilmirəm, sosial şəbəkələrdəki ünvanları ələ keçirilir, davamlı olaraq yazılır və yaxud da hədələnirlər ki, videolar yayılır, belə müraciətlər çox olur. Məsəl üçün partnyorlar bir-birindən ayrılandan sonra o bir, məsəl üçün kişi tərəfi belə deyim, davamlı olaraq təzyiq etmək üçün, qorxu içində saxlamaq üçün qadının şəkilləri ilə, videoları ilə onu hədələyir və yaxud da yayır. Belə praktikada bizdə çox rast gəlinib bunlar. Belə olanda insanlar nə etməlidirlər? Bizdə bunu tənzimləyən xüsusi ayrıca bir qanunvericilik yoxdur təəssüf ki, amma ümumi qanunvericilikdən, maddələrdən bunu tənzimləmək mövcuddur. Məsələn, şəxsi materialların, şəxsi məlumatların yayılması bizdə Cinayət Məcəlləsində cinayət sayılır, yazışmaların yayılması cinayət sayılır, porno materiallarının, uşaq pornoqrafiyasının yayılması cinayət sayılır və yaxud da qadağan edilmiş informasiyanın yayılması inzibati xəta sayılır. Yəni qanunvericilik tənzimləyir. Ona görə əgər vətəndaşlar həqiqətən də kiber zorakılığın qurbanıdırlarsa, bundan əziyyət çəkirlərsə, mütləq ki, prokurorluğa, hüquq mühafizə orqanlarına, prokurorluğa və polisə şikayət etməlidirlər. Bəs siz praktikada çətinliklərlə rastlaşmısınız? Yəni tamam ki, sizə müraciət edənlər və onlara kömək etdiyiniz zaman ərizələrin yazılmasında, daha sonra bu məsələlərin araşdırılmasında hansı çətinliklər var? Çətinliklər həmişə mövcuddur. Çətinliklər həm də ondan irəli gəlir ki, qanunvericilikdə kifayət qədər boşluq var bu sahədə. Əsas çətinliyimiz ondan ibarətdir ki, qadınlar birincisi üzləşdiyi şiddəti çox vaxt seçə bilmirlər, başa düşmürlər və bu situasiyada nə edəcəklərini bilmirlər. Təsəvvür edin ki, hədələnən qadınlar var ki, sənin fotonu yayacağam, videonu yayacağam. Onlar məcbur olub həmin abuzerə geri dönürlər. Bu çox geniş yayılmış bir mövzudur. Tək onlayn sferada yox, adi məişət zorakılığı formasında da görəcəksiniz ki, qadınlar adətən məcburiyyətdən, psixoloji durumlarından mı deyim, abuzerə qayıdırlar və bu situasiyada da həmişə elə olur, çox vaxt elə olur. Və yaxud da şikayət edirlərsə, problem həmişə ondan ibarət olur ki, biz tutaq ki, internet sferasında həmin video, fotonu tutaq ki, sildirə bilirik.
müraciət edirik sosial şəbəkələrə, mütəxəssislərə müraciət edirik, sildirə bilirik. Lakin onu yayan şəxsin mənbəyini müəyyən etmək çətinlik çəkirik və yaxud da biz tutaq ki, şikayətlə müraciət edirik və bu şikayətin araşdırılması çox uzun çəkir və yaxud da biz heç də həmişə pozitiv cavab ala bilmirik. Bizə verilən cavablar bizim texniki imkanlarımız xaricindədir və yaxud da müdaxilə edən şəxs Azərbaycan Respublikasında deyil və yaxud da ümumiyyətlə araşdırma getmir. Bax belə bir cavablarla üzləşirik. Ona görə də ən böyük problem odur ki, mənbəyi müəyyən olunmur və adamlar məsuliyyətə cəlb olunmur. Bu da bir növ cəzasızlıq sistemi yaradır və belə cinayətlər artır. Onda nə etmək lazımdır? Yəni müraciət etdik, müraciətimiz araşdırılmadı, xitam verildi, nə bilim cinayət rədd qərarları çıxarıldı. Onda nə edə bilərik? Yəni onda nə etmək artıq belə deyim də vətəndaşın yox, bir növ hökumətin görəvidir ki, hökumətin vəzifəsidir ki, bu problemi aradan qaldırsın. Yəni qanunvericilikdə olan boşluqlar aradan qaldırılsın, maarifləndirmə olsun. Onsuz da kibercinayətkarlıq konvensiyasında elə məramı məqsədi odur ki, yəni bu kiber cinayətkarlığın cinayət olmasını insanlar bilsin. Yəni ona görə o maddələr Cinayət Məcəlləsinə əlavə edilir ki, baxın, bu cinayətkarlıqdır, bu cinayət əməlidir və buna görə siz cəza ala bilərsiniz. Yəni bu ilə bağlı dövlət kifayət qədər belə deyim də maarifləndirmə tədbirlər keçirməlidir. Bu cinayətkarlıq barəsində vətəndaşları məlumatlandırmalıdır. Həmin qurbanlar barəsində onları belə deyim maddi, hüquqi, psixoloji yardım mərkəzləri yaradılmalıdır. Davamlı olaraq həmin insanların, ümumiyyətlə vətəndaşların kiber təhlükəsizliyi necə olmalıdır? Bu barədə belə deyim də tədbirlər keçirilməlidir. İnsanlar davamlı maariflənməlidirlər, bilməlidirlər ki, onlar öz şəxsi məlumatlarını necə təhlükəsiz saxlamalıdırlar. Kiber hücumla üzləşiblərsə nə etməlidirlər? Yəni bu artıq bir növ əsas iş dövlətin, hökumətin üzərinə düşür. Qanunvericilikdəki boşluqlar doldurulsa, qanunvericilik daha sərtləşsə, əlbəttə ki, bu problemlər aradan qalxacaq. Bəlkə təcrübənizdən paylaşasınız bizlə, yəni həm uğurlu, həm uğursuz кейslərdən kömək edə bildiyiniz və edə bilmədiyiniz şəxslərdən təbii ki, anonimliyi qorumaqla. Məndə kiber zorakılığa məruz qalan qadınlar ən çox mənə müraciət etmişdilər. Yəni bu davamlı olur. Əlbəttə ki, kişilər də müraciət ediblər, qadınlar da daha çox müraciət edirlər və çox təəssüf ki, xüsusi bir belə deyim də hələlik indiyə qədər bir uğur qazana bilmirik. Həm bilirsiniz bu yeni sferadır, həm qanunvericilikdə kifayət qədər boşluq var. Düşünürəm ki, bəlkə də o ilə bağlıdır. Müraciət edənlər belə deyim də bax mənə qadınlar müraciət edirdilər. Onların fotoları, videoları şəbəkələrə yerləşdirilirdi, porno saytlara yerləşdirilirdi. Biz şikayət edirdik. Təsəvvür edin ki, bu qadına həmin saytlardan onun telefonlarını götürüb zəng edən insanları polis dəvət edib danışırdı. Amma onun o videolarını, fotolarını həmin şəbəkələrə yerləşdirən şəxslərin dairəsi müəyyən edilmirdi. O şəxsləri müəyyən etmək üçün heç bir tədbir görülmürdü. Çox təəssüf ki, amma o porno saytlardan telefonu götürüb zəng edən adamları çox rahatlıqla tuta bilirdilər. Polis dəvət edirdi polis bölməsinə və danışırdı. Başa salırdı, tutaq ki, profilaktik söhbət edirdi, o qədər. Yəni bu hissədə biz çox təəssüf ki, bax həmin bu ilə bağlı çox qadın mənə müraciət etmişdi, onlar üzləşmişdilər belə bir problemlə. Çox təəssüf ki, heç bir əməli tədbir görülmədi. Və yaxud da mənə müraciət edən qadınlar var idi, hansı ki, onların şəxsi məlumatları əldə edilmişdi və onlar sosial şəbəkələrdə yayılırdı. Biz kifayət qədər bütün çox dövlət orqanlarına müraciət etdik. Təsəvvür edin, Daxili İşlər Nazirliyinə müraciət edirdi, prokurorluğa müraciət edirdi. Çünki şəxsi məlumatların yayılması bilirsiniz, prokurorluğun səlahiyyətləri çərçivəsindədir. Rabitə Nazirliyinə müraciət edirdi. Çünki kiber cinayətkarlıqla mübarizə onlarda elektron təhlükəsizlik mərkəzi var, onlar araşdırırlar. Çox təəssüf ki, yəni biz heç bir nəticə əldə edə bilmədik.
Və məsələ necə qaldı? Yəni o həmin adamların şəxsi məlumatlarını yayan şəxs müəyyən olunmadı. Biz bax həmin qərarlardan məhkəmələrdə şikayət etdik və məhkəmələr də hüquq mühafizə orqanlarının haqlı qərar qəbul etdiyini təsdiq etməklə kifayətləndilər. Yəni o hissədə də belə deyim də hələ bizim mübarizəmiz belə deyim açıq qalıb. Yəni hələ də bu məsələ həllini tapmayıb ki, şəxsi məlumatları yayan adamlar cəzalandırılsın ki, bu digər adamlara da bir örnək olsun. Adamlar görsün ki, şəxsi məlumatı yaymaq olmaz. Çünki bu onlayn əsas da bayaq söylədim, qadınlarımız üzləşirlər və bu onlayn cinayətkarlıq, onlayn zorakılıq əslində adi zorakılıq, adi şiddət, fiziki şiddət və ya psixoloji şiddətdən də ağır şiddət formasıdır. Çünki burada fiziki təmas olmasa da, amma bir saniyənin içində qadının bütün nüfuzu zədələnir. Onun bütün o şəxsi məlumatları, fotoları, videoları, səs yazıları, anket məlumatları bütün dünyaya yayılır və bunun nəticəsində o nüfuzunu itirir, ona çox belə deyim də ağır formada psixoloji travma alır, işindən olur. Yəni çox belə deyim baskılarla üzləşir və bu qadın üçün ağır bir belə deyim də ağır şiddət formasıdır. Yəni biz onlayn şiddət də deyib keçə bilmirik heç vaxt. Bu daha ağırdır və bu indi daha çox yayılıb. Ona görə bu barədə çox ciddi addımlar atılmalıdır bu ilə mübarizə sahəsində. Bəs xarici ölkələrin təcrübəsi bu sahədə necədir? Biz necə faydalana bilərik onların bu sahədə uğurlu siyasəti, bəlkə sanksiyaları hansı formada tətbiq edirlər və siz hansı formada görürsüz? Yəni bunu birbaşa bizim Cinayət Məcəlləsində kiberzorakılıq kimi ayrıca bir maddə kimi əlavə olunmasını mı, yoxsa hansısa bir başqa ölkənin təcrübəsindən istifadə etməkmi? Bu yaxşı sualdır. Çünki elə biz həmişə bizim də qanunvericilik beynəlxalq təcrübənin əsasında formalaşır. Yəni dünyada qaçılmazdır da. Ta ki cinayət yayılıbsa bütün belə deyim də ölkələrdə də yayıla gedəcək. Məsələn, bax kiberzorakılıq, bax texnika inkişaf etdikcə ki bu cinayətkarlıq artır, ölkələr yığılırlar və öz belə deyim də statistikaları müəyyən edirlər, sorğular keçirdirlər, əhalinin üzləşdiyi problemləri müəyyən edirlər və nəticədə o ilə bağlı da qanunvericilik formalaşdırırlar. Çox ölkələr, Böyük Britaniya olsun, Yaponiya, İsrail, Amerika Birləşmiş Ştatları olsun, onların artıq hamısında demək olar ki, konkret porno qisas məqsədi ilə yayılan intim videolarla bağlı konkret sanksiya var. Yəni təsəvvür edin ki, 5 ilə qədər azadlıqdan məhrum etmə cəzası müəyyən edilir. Əgər bir şəxs digər şəxsin intim fotolarını, videolarını yayırsa, ona artıq 5 il müddətinə 5 ilə qədər həbs düşür və o bu əməli ikinci dəfə törədərsə, daha ağır cəza nəzərdə tutulur. Bununla yanaşı həm də həmin zorakılıq qurbanı olan insanlara da xüsusi mühafizə orderləri nəzərdə tutulub ki, onlar cinayət prosesi gedə-gedə, istintaq araşdırma gedə-gedə həmin adamlar mühafizə orderindən təmin edilirlər. Yəni artıq abuser onunla kontakta keçə bilməz, ona zəng edə bilməz, onun fotolarından istifadə edə bilməz. Ümumiyyətlə həmin abuser təsəvvür edin, internet sferasına girə bilməz. Yəni bu təcrübədən biz mütləq ki istifadə etməliyik ki, həmin ölkələrdə artıq bu əməllər konkret cinayət əməli kimi tərtib edilib, təqdim edilib və çox ağır da sanksiyalar nəzərdə tutulub. Zübeydə xanım, təşəkkürlər məlumat üçün. Ümid edirəm ki, faydalı oldu hər kəs üçün. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə
istifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqında ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.